Şuşada 1-ci Beynəlxalq Kulinariya Festivalı öz işinə başlayıb. Mədəniyyət Ocağı, Qəhrəmanlar Diyarı Şuşa bu dəfə Azərbaycanın milli mətbəxini dünyaya göstərdi. Sadəcə duz çörək belə təmiz havada, bulaq suyunda dünyanın ən gözəl təamına çevrilir. Bir də təsəvvür edin, bir-birindən ləziz Azərbaycan yeməkləri və dünya mətbəxinin nümunələri ən dilbər guşədə, təmiz havada, bulaq suyu ilə, necə deyərlər, bir sözlə Şuşada sərgilənir. Mədəniyyət Ocağı Şuşada 1-ci Beynəlxalq Kulinariya Festivalı öz işinə başlayıb. Türkiyənin vazgeçilməsi olmazsa olmazı çiğ köftəsi tabii. Onu da burada Şuşaya gələn misafirlərə davet etmək istəyirik, qonaq vermək istəyirik. Elleri Lənkəran qardaşlıq rəmzi olan Zeynən çörəyidir. Lənkəranda nazik çörək, əsl adı isə Zeynən çörəyi adlanılır. Çox belə deyim, ürəklə, canla da belə hazırlayırıq. Bu qax sürfürüsüdür, onun hazırlıq prosesidir. Burada maxara eləyirik. Milli mətbəximiz, Avropa mətbəxinin hamısı bir-birindən gözəl yəni, təamları görüb qürür duyuruq. Heydər Əliyev Fondunun və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə keçirilən festivalın məqsədi təəmlarımızla yanaşı, həm də Şuşanın qədimliyini, gözəlliyini, Azərbaycan xalqının qonaqpərvərliyini bir daha nümayiş etdirməkdir. Mən Perudanam. Burada olmaq çox gözəldir. Azərbaycanın çox dadlı yeməkləri var. Mən elə gəlir ki, milli mətbəx sadəcə mədəniyyət nümunəsi deyil, eləcə də iqtisadi bir zəncirdir. Bundan faydalanmaqla dünya ölkələri həm milli yeməklərini təbliğ edə, həm də geniş iqtisadi əlaqələr yarada bilərlər. Mən Dominikan Respublikasından gəlmişəm. Qarabağın qırmızı biberi və pomidoru mənə görə ən yaxşı burada yetişir. Mən Şuşanı çox bəyəndim. Çox gözəl təbiəti var. Burada olmaqdan məmnunam. Mən Fransadan gəlmişəm. Burada olmaq sevindiricidir. Çünki ilk dəfədir gəlirəm Azərbaycana. Mən triyoçu şef aşbazam. İndi yumurta və Bakı kürsü ilə maraqlı bir yemək bişirirəm. Beynəlxalq Kulinariya Festivalında dünyanın 12-dən çox ölkəsinin kulinarları qonaqları ölkələrinin təamları ilə tanış ediblər. Bununla bərabər qonaqlar peşəkar aşbazların ustad dərslərində də iştirak edib, yemək hazırlamağın incəliklərini öyrənmək fürsəti qazanıblar. Festivalda bir-birindən rəngli, maraqlı pavilyonlar qurulub. Bu pavilyonlarda həm milli mətbəximizin nümunələri sərgilənir və burada onlar, aşbazlar həmin yeməkləri xüsusi olaraq bişirirlər. Həm də xarici ölkələrin, dünyanın bir neçə ölkəsinin burada xüsusi pavilyonları var ki, gələn insanlar həm hazırlanan yeməklərin dadına baxırlar, həm də onların hazırlanma qaydası ilə tanış olurlar. Necə deyirlər, festivalda iştirak edənlər həm yeyirlər, həm içirlər, həm də bu gözəlliyin dadını çıxarırlar. Festival zamanı təkcə dünya xalqlarının təamları deyil, həmçinin müxtəlif ölkələrin maddi və mənəvi dəyərləri təqdim edilib. Quraşdırılan hər pavilyon qonaqları ayrı-ayrı ölkələrə xas memarlıq quruluşu, milli musiqi ilə salamlayır, tanınmış əsərlərdən parçalar səhnələşdirilir. Festival çərçivəsində Azərbaycanın milli sənətkarlıq nümunələri də sərgilənir. BP nümayəndəsi Gary Jones da jurnalistlərə açıqlamasında Şuşada olmaqdan məmnun olduğunu vurğulayıb. Azərbaycanda Şuşada olmaqdan çox məmnunam. Şuşa həqiqətən Azərbaycanın gözüdür. Festivalda hər şey yüksək səviyyədədir. Gördüyünüz kimi hazırda mənə də dadlı təamlardan təklif olunub və mən də bunu məmnuniyyətlə qəbul edirəm. Onu da qeyd edək ki, festivalda Belçika, Birləşmiş Ərəb Əmirlikləri, Fransa, İtaliya, İsrail, Kanada, Koreya Respublikası, Rusiya, Türkiyə və digər ölkələrdən qida sahəsi üzrə 40 beynəlxalq ekspert, qida üzrə blogerlər də təmsil olunurlar. Ruzana Kərimli, Təbriz Şıxbabayev, Rüstəm İbadov, Xəzər Xəbər.